Bəzən düşünürəm ki, bizim aramızda vicdansızlar, şərəfsizlər, naqislər, saxtakarlar, yolunu azmışlar, yalan danışanlar, kimlərinsə ən çox da qadınların haqqında yalan yazan, yalan danışan, onlara böhtan atan, atan vətənlər çoxdur. Mən bu video çarxı bir neçə dəfə izləmişəm. Məhz həmin səhifəyə girib təkrar-təkrar izlədim. Azından baba kiçici vicdanınız olsun. Bu yazdığınız orada o söz var. Utanırsınız ondan. Utanırsınız. Azından bu qadındır. Bizim qadındır. Azərbaycan qadınıdır. Azından bunun iki övladı var. Oğlan uşaq. Azından onlara hörmət qoyun. Azından Azərbaycan qadınına hörmət qoyun. Mental dəyərlərimizə hörmət qoyun. Bu nədir? Bu nə deməkdir? Düzdür, bəziləri deyəcək ki, ola bilər bəzi qadınlar da, kişilər də desin ki, təsdiq etsin ki, yaxşı edib yazıblar. Amma yadınızda saxlayın ki, bunu yazan, bu fotonu yayan şərəfsiz adamdır. Çünki o pislik ki var ha, sizlər də onu hər an gözləyin. O adamdan o pisliyi gözləyin ki, o sizə də hər an sizin şəklinizi, fotonuzu paylaşar, altına xoşa gəlməyən ifadələr yazar. Azından, azından düşünməlisiniz ki, bu xanım Azərbaycan qadınıdır. Erməni deyil, Amerikan da deyil, Ərəb də deyil. Bu qadın Azərbaycan qadınıdır. Azından bu qədər, kiçicik də olsa, qadınlara sayğıla yanaşmalısınız Azərbaycan qadınına. Məndən bu qədər sarı saxlama.